Mən Həsən Avazər Camaloğlu Bərdə rayonunun Ədalət Ədilov küçəsində anadan olmuşam. Hansı vaxtdı? Noyabr ayının 3-də yol qəzasına düşmüşəm. Bərdə rayonunun diaqnostikanın qarşısında avariya düşdü orada. Bu hadisədən hardasa bir 10 gün keçib gəldim, dalağımı çıxartdılar. Ondan sonra qabırqalarım sınıb. Bu hadisədən bir yəni, qəza nəticəsində həkim ötüşürdülər onlar. Hə. Bəli, ötüşə dörd göz gəldi, forsajı verdi, promoya yaxladı bizi. Sizin maşınınızı vurdu. Bəli, mən xatoşiklə gəlirdim. Xatoşikdə kasıb bir adamdı, taksi, bəli. Taksi ilə gəlirdim. Gəldi, vurdu maşını. Vurandan sonra bir 10 gün keçəndən sonra gəldim, burada bir təhər ayağa qaldırdılar məni, qohum məqrəbə. Hamı yığışıldı, qan, 4 litr qanım getmişdi. Məni ayağa qaldırdılar. Ayağa qaldırandan sonra gözlədik, bunlardan heç kim gəlmədi. Bərdə rayon polis şöbəsindən. Yəni, bütün dərman preparatı hamısının xərcini siz çəkmişsiniz. Bəli, hamı. Nə qədər xərc çəkmişsiniz? Haradasa bir 3000-ə qədər xərc çəkmişəm. Bərdə bura Bərdə rayon mərkəz xəstəxanasıdır. Bəli, Bərdə rayon mərkəz. Cərrahiyyə şöbəsi. Bəli, bəli. Hə, buyur. Hə, gələndən sonra qardaş, təzədən bir də bunlar gözlədim ki, ola bilər gələr də, ev yox, yəqin ki, qorxub gəlməyibdir bura. Hə, dedim insanlıqda, yəqin ki, gələr. O da, ha gözlədim, gəlmədi. Bir 10 gündən sonra dedilər ki, bəs gəlir bura. Gəldi, girdi içəri 4 nəfərlə, əli cibində. Başladı, bağışlı infadəmə görə, əli cibində başladı ki, aya, Azər kimdir burada, aya, Azər kimdir burada. Da məndən başqa da şöbədə burada palatada heç kim yoxdur. Üzr istəyirəm, bir yoldaşımdır biri mən. Gəldi, dedi ki, nədir, nə deyil. Dedim ki, siz bura 10 gün bundan qabaq gəlməliyik. Sizi buranın yaxınlarıdır. Ah, bəli, atası idi. Bir də tanımadığım qeyri şəxs. Atası dedirsə, Azər. Bəli, atası əli cibində gəlin bana deyir ki, deyir ki, yıx ki, nanın olun biriniz də orada... Sizin taksiyin, apana taksiyin. Bəli, orada məlum, elə bir 4-5 dənə kamera var, onun hamısını bağlatdırıblar. Başa düşmürəm mən nədir. Orada 4-5 kamera var. Nüceyini bu kameranın hamısı bağlı oldu. İşləmir. Bəli, bunun bir işləməsin, ikisi işləməsin. Nə oldu, onun hamısı işləmədi. Hə. Sonra təzdən əl cibində aya deyə bacım oğlu da buradaydı. Bu, bunun biriylə biraz şey elədi ki, yaxşıdır da, daima niyə elə deyir. Hə, dedim ki, ev yoxdur. Bu, mən bununla pis davranmaqdan, bu mənlə davranır. Sonra qayıtdı ki, yaxşı, onda mağa dasqınlı deyil. Mağa dasqınlı deyil. Belə fikir, elə bir mənə mal heyvanı alver eləyir. Hə, mən də buna dedim ki, dedim Aqsaqqa, mənim dasqın, mənim insanam, ona deməkdir. Dasqımı bilmək istəyirsən, dedi hə. Dedim, ged oğlunu gətir, onu da qara, nədir, dalağını çıxartdır. Ürəyin gələr ona, çıxartdır, ver, salsın mənim dalağımın yerinə, mənim dalağımı çıxardım. Qəsdən, avari, ötüşə gəlirdi. Dedim, çıxarsın, salsın mənim yerimə, ondan sonra rəşud olaq. Eləmi, deyib, hirsləndi, durdu əli cibində, heç zatda eləməyəcəm, get əlim hər adə qəlbi də qoyuraq. Deyif qapıdan çıxdı. Bərdə rayonu cinayətçi qaldırılır polis şöbəsində. Belə müstəntiq... Kimdir? Müstəntiq mənim nədir? Müstəntiq mütəllim müəllim var. O, gəlib maraqlanıb sizlə? Bircə dəfə gəlib mənlə raport yazıb. İzahat alıb. Bəli, izahat alıb. Bircə dəfə. Ondan sonra gəlmək. Heç o. Heç maraqlanmıyıblar ki? Heç kim. Bak, bir dəqiqə çöldə kevdədir. Mənim iki körpə balam, bir dəqiqə mən Zərif Əliyeva məktəbinin böyründə yaşayıram. İki balam bir dəqiqə orta təhsilindən qalıb. Nəyə görə qalmalıdır? Səhər bir sünür onlar böyük vəzgər olurlar. Bəs hadisəni törədən şəxs həbs olunubmu? Hadisəni törədən şəxs vayənlidir, qardaş. Turab hərbiçidir, bəli. Gizirdi. Onu həmin vaxtı o hərbidə olan vaxtı olubdur. İşdə olmalı vaxtı. Bəli, işdə olan vaxtı olubdur. Gedib tez ona opuska çıxartdırıblar. Vaxtından əvvəl opuska çıxartdırıblar. İçkili olubmu bəlkə? Bəlkə, həmin gecə... Yoxlanış olubmu? Həmin gecə bu mənim yanıma niyə gəlməsin? İçkili olub ki, gəlməyib də yanıma. Aydındır. Bəs yaxşı, deyirsə hal-hazırda həbs eləmiblər. Həbs eləmiblər. Yaralanan təhsilsiz yoxsa var? Məndən başqa, mənim yanımda arxada qaynım oturmuşdu. Onu görsəniz dəli olarsınız. Onun sifatı zədi nə gündədir, baş bax bu boyda olur. İndi aparacaq, şey deyəcək, aşağı düşəndə onu da göstərəcəm sizə. Görün nə vəziyyətdədir. Aydındır. Mən buradan
Daxili İşlər Naziri cənab Vilayət Eyvazovdan vətəndaş kimi, bir jurnalist kimi xahiş edirəm ki, Bərdər rayon polis şöbəsinə və aidiyyət orqanlara tapşırıq versin ki, ən azından vətəndaşın haqlı şikayəti həll olunsun. Əgər biz bu gün belə şikayətlərə baxmarıqsa, sabah onda hələ bir maşınla birini tapdalayıb keçəcək və Bərdə polisi arxamda durub deyib, cinayətdən sonra da əli cibində gəzəcək. Təşəkkür edirəm.